Sumqayıt Dövlət Dram Teatrında tanınmış diplomat, Türkiyənin Azərbaycandakı sabiq səfiri Hulusi Qılıçın 44 günlük vətən müharibəsi, Hulusi Qılıç informasiya cəbhəsində kitabının təqdimatı keçirilib. Kitabda 44 günlük vətən müharibəsi dövründə Hulusi Qılıçın peşəkar fəaliyyəti, eyni zamanda müəllifin verdiyi müsahibə və çıxışları əks olunub. Tədbirdə Sumqayıt Şəhər İcra Hakimiyyətinin rəsmiləri ilə yanaşı, ictimaiyyət nümayəndələri də iştirak edib. Hulusi Qılıçın Azərbaycan üçün ən çətin və həssas zamanda çalışdığını bildirən çıxışçılar həm Azərbaycanda, həm də Moldovada səfir kimi fəaliyyət göstərdiyi dövrdə türk dilli xalqların bir-birinə yaxınlaşmasında xüsusi xidmətləri olduğu qeyd edilib. Sumqayıt Şəhər İcra Hakimiyyəti başçısının birinci müavini Teymur Səmədov təşkil olunan tədbirin əhəmiyyətindən danışıb. O, kitaba görə Hulusi Qılıça öz təşəkkürlərini bildirib. Mərasimdə çıxış edən Hulusi Qılıç 44 günlük vətən müharibəsi zamanı ruhunun və fikrinin daim Azərbaycanın yanında cəbhədə olduğunu bildirib. Şəmsdan Fikrətli, Bugün informasiya proqramı üçün.